Demem senin su. Ay beni maraqlandırma. Dostum da düşürürüm. Salam Cəmilə xanım, necəsiniz? Baş üstə Cəmilə xanım. Necəsiniz nəvarlıqca? Biz məlumat verdik mi ki bura gəlirlər? Bir biz gəlmiş, onu gətirməmiş. Sən uşağına görə, uşağına görə. Uşağın nə görüb? Çıx çölə! Olağım oradan mənim. Çıx çölə! Nə mənə tutuyorsun? Çıx çölə dedim salam. Çıx, mən bunlarla danışmam. Çıx, çölə dedim. Mən uşağım, bax bunu mən saxlayıram elə. Dedim, mənim kızımın öyü, mənlə nə qədər alır. Dedim, mənim kudamla dalaşır, mənim uşağım zəhvidir. Mənlə, ne bu da açıqdır? Billə yaxın uşağımı görə bilmək. Polisə şikayət edirsə, əvəz gəldi mənlə şəhərirsə, tüm rayonu, hamı şəhərkür tanır. Tuna ayda əvəzə olmuna. Ay, bir şey sinirlənəm. Nə sinirlənəm? Ay, mənim uşağım götür. Uşağı götürüp bak, şimdi aparırım onu, onu da aparırım anası. İstemi anası. Dedim benim kızımın evinde konuşularla. Hansı kızınızın? Büyük kızımın. Gide, bak ora, ora. Bak benim uşağım, onun evinde ne gezir? Uşağımı ora koysan gösterim size. Aparım. Sen de kızını göstermedi. Sen de kızın ne tek benim ailemi söhbet. Sen de kızın da söhbet yarattı sana benim ailem için. Ben sana. Çık çöle. Sen... Çık çöle. Çık çöre kalamadım. O şu ailen bir sen. Çık çöre, çık çöre. Nerede bu? Uşağımı istedim. Cazaldın mı çıktın sen? Kapında... Sus ama onu tanımarım. Orada çağımı tanıyorum. Uğru gerekim, çıkanlık arım. Narkoman, çıkanlar, ne varım be? Dolanlar bilmiş. Olan kasıbam, bana ne varım be? Sen benim evimde daha da altay kalmışsın. Kalmışsın. O yalardan Kur'an dersin. Altay kalmışsın. Dört ay kalmamışsın. Bir çocuğum, ne çocuğum kalmamışsın ama o yalardan Kur'an dersin. Sen kaste kaste, enneme bakmamışsın. O yalardan Allah unutsun. Konu konuşsun da sorsak. Kim zengirse de sorsak bile. Altay kalmamışsın mı? Yalandı ya Kur'an dersin. O çürek dersin. Kur'an gelsin elimi basak. Git Kur'an'ı getir. Gelti basım. Altı ay kalmışım. Ne sorulsun ha? Orada kalmamışım ama. Sana bir ana kimi bakmışım. Ya seni boğarım bu satayını. Atamın canını sen demedin mi? Hadise çıkartarım. Ne hadise çıkart? Ulan öldürdüleri kesti. Ay çık şöyle. Yakşı çık. Sen ağır gözünü kapat. Ne öldüm ben? Aynen çöle. Yakşı, yakşı, yakşı. Yakşı çık çöle, yakşı çık çöle. Öyle şey görmemişim kardeş. Vay senle yay yayılıp kış kışlayanın gününe. Ben tam samimi değilim. Vermedim, onun anası koymur. Vay o günler. Ben vermedim, orada. Burada ne kadar kadınlar eyleşip, hansı biri böyle bir kişiyle beraber yaşayardı? Ha? Zahar Bey, ben evvelden demiştim. Sen barışığa gitmişsin hele hele eliyorsan. Sen gör, davaya gitsen ne olacak? Kızım, ben anası aralıyor. Mənim kızım mənim sənin uşağınla görüşmə səhnəni mən gördüm də. O cür uşaqla görüş. Qız Taranə xanım çayı girəndə uşağı qoymur. Ay Allah. Zahar Bey. Bir dəqiqə saxla, saxla, saxla. Saxla, saxla. Saxla. Çıxardacam səni studiyadan yoxsa. Ay kişi sən bir kişinin sözünün kəsəri olar, danışığı olar, oturub durmağı olar. Bu nə danışıqlardır sən danışırsan? Ay bir dəqiqə, bir saniyə. Vudu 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 hamı dodaq altında danışsa ki kişi səni sən işləməlisən, zəhmət çəkməlisən, gedib qadını özün qazanmalısan. Sən bu nə danışıqlar sən danışırsan? Aa, qapıdan içəri girməkdən ötürü, qapıdan içəri girməkdən ötürü sən onu qazanmalısan. Qazanmalısan ki o qapıdan içəri səni buraxsınlar. Çatın adamdı, niye gidip çalışırsan bir de o adama? Bir ilə yaxın görə bilmirəm uşağımı. Allah'a şükür, min şükürlər eləyirəm ki, köməkləri qədərdən uşağımı görə bildim. Sənin bər. Uşağımızın gələcəyimiz var. Bu uşağımızın gələcəyimiz var. Bu uşaqdan tərə hər şey eləyəcəm. Bu mənim uşağımdır. Mənim familiyamdır, mənim namusumdur, mənim qeynətimdir. Bu mənim sevgilimdir, bu mənim ürəyimdir. Bu mənim nəfəsimdir. Xalq milyon verir bu uşaqdan tərə, bu qızından tərə. Xahiş edirəm, köməkdarlıq eləyin. Duarım mənimə də köməkdarlıq edirəm, barışmaq üçün, asad barışmaq üçün. Uşağımdır, nə desəm də, qulunda hazıram, alimət üçün də.
gəlib qapınıza. Xahiş eləyirəm. Heç ürəyinizdə barışmağa qoyuram hələ bir kənara. Ürəyinizdə bir zərrə qədər olsun. Məsələn, əvəzə bir, nəsə bir mərhəmət deyin də. O yoldan ötənə mənim mərhəmətim var, nəinki bu insana. Nifrət eləyirəm mən bu insana. Gördükcə görsün təsad keçirdirəm onu. İstəmirəm, məcburdur. Məcbur nə ola bilər ki? O danışılanlar, hamısı, oradakılar kim nə deyir desin, kim inanar, inana bilər. Mən bu insanı çox yaxşı tanıyam. Bu insanı mən heç kim tanıda bilməz. Nə də onun orada danışdıqları, nə bilim, onun bəhanələr. Onlar mənə keçmək, çək, yaxınlaşma. Çək idi, hə, sənin yaradılışın səhvdir. Səninlə mən gördüyümü görmüşəm, uçildə, yaşadığımı yaşadırmışam. Ay, sonunda ya. Ağrığım var, mənim də ağrığım var. Sən də sudurqram var, mənim də ağrığım var. Problemin saidiyyatı yoxdur. Mənim ümumiyyətlə saidiyyatım var. Ay, sonunda. Uşağımı görmək istəyirsən. Yanımda durma, get o tərəfə. Mənlə yan-yana görmək, ümumiyyətlə. Nişabə xanım. Adam deyir, Mervan adlı adam bununla dəli olar. Balanız var, xahiş edəm. Ay, inanırsınız ki, bu xanımın adı Səlvar xanımdır. Aburu otur da qabağında, aburu otur. Get aburu başda otur, cəmaat görsün, xalq baxır. Ay. Respublika əməkdar artisti, bəlkə qadının qadının ürəyində, bəlkə nə işə var, rəhmi var. Bir qadının ürəyindən bir kişi çıxdısa, ora təzdən qayıtmağı mümkün deyil. Amma deyək, bir qadın ürəyindən kişi gərə çıxmasın. Kişi çalışmalıdır ki, qadının ürəyindən çıxmasın. Çıxdısa ora girməyi mümkün deyil. Zahir müəllim, mən bir söz deyə bilirəm ki, bir söz deyim. Zahir müəllim. Sevgi ilə, sevgi ilə nifrətin arası nə qədərdir? Bir addımdır. O deyirsiniz ki, vaxtında indi gəldiniz, onu dediniz ki, mənə ki, biz onunla bir-birimizi sevib evlənmişik. Bəli, bəli. O sevgini qaytarmaq üçün get qadına yalvar. O sevgəndə, təzə-təzə görüşəndə nə söz vermişdin ona, nə demişdin ona, necə sevmişdin, necə olub bu qız səni sevib? Onları təkrar etmək lazım. İndi gəlin görək qonşular nə deyir qız haqqında? Ümumiyyətlə, gəlin görək o nə söylüyorlar qonşular. Atası ruhu xəst idi. Yəni, o heç nədən həyat yoldaşına öldürdü. Sonra da onu axırda gördü ki, yoldaşı olub özünə. Vabşı bunlara kömək lazımdır. O gəlin gəlindən bu evdə gəlini eləməyib. Yığış eləyirdimi? Görürsünüz, ha, indi belə. Onun vaxtına da belə etməklə. Bu bacar xəstədir. İş adam kimi ki, hər gedi vaxtın 5-6 da gəlirdi. Buradan qaçıb gedəndən sonra bu xahiş elədi, mən getdim ora 2 nəfərlə, 3 nəfərlə yoldaşdı. Sən o Bəgin evinə? Bəli, sən o Bəgin evinə getdik. Orada xahiş elədik, minnət elədik. Anası az qaldı mən döyə. Bir uşaq olurdu, o uşağı körpəlikdən 2 aylığına, 1 aylığına bu ananın üstünə qoy, nənənin. Üstünə qoy, səhər gedirdi, axşam gəlir, səhər gedirdi. Bu xəstə qadın onu saxlayırdı uşağı. Hələ o qonşuların gəlini bir dəfə, bir qonşu, ay, nə olsun, qohumu, qonşu, gəlib 1 saat, 2 saat burada oturmuyor. O gəlin gəlindən səhər bir qonşunun evinə gedirdi, bütün o bir qonşunun, 3 gündən sonra bir qonşunun. Bu adam evə yığılmırdı. Ana sevinə gedirdi, bazı sevinə gedirdi. Bu adamı ora gedib müraciət edib, uşağımı görkəzin, gəlin gedək barışaq, boğulanı vurdular, şikəstirmədilər. Barışsalar yaxşıdır, ancaq mən belə başa düşürəm, heç o barışsa da, o burada dolanası adam deyir. Açıq dolanası gəldi ula. Yəni, elə bir gəlini mən şəxsən qapımda saxlamadım. 2017-dən evliyəm, 20-yə kimi evli olmuşuq. Yəni, bir-birimizi istəmişik, onun da sudurqası olub, mənim də xəstəliyim olub, mənim bütün ailə vəziyyətimi, hər şey vəziyyəti, iş vəziyyətimə görə, mənim qabiliyyətimə görə, mən onu almışam, o da məni bir-birimizə, yəni ki, yaxşı olmuşuq. Bir-birimizə qabil eləmişik, evlənmişik. Bir uşaqla bax qoydu getdi bunları belə. Gəlin. Gəlin. Bax bütün günü o xəstə adamdır, bax qaynənəsi xəstə adamdır. Qoydu umuduna getdi çöllərə. Sabah bu işə getdi, bununla, bu da bundan bara, bundan sonra da çıxdı getdi. Bundan da qabaq evə gəldi saat 6-da. O gəlib görmədi bunlar belədir. Yer və yer yerləşdirərdi. Bugünkü gündə bir söz söhbət olmazdı. Bugünkü gündə bu televizora çıxmazdı. Yəni gəlin baxmadı da. Baxmadı da, baxmadı. Gəlin gəlsə hər şeyin hər yerində gül gümüş damardı. Gəlin gəlin olmadı. Gəlin gəlin olsa gəlində görərdiniz hər yan gül gümüş. Üzüyün,
Bir saniye. Gəlin evə gəl, buldozer gətirirsiz, yoxsa traktor gətirirsiz evə? Evet. Bir saniye. Gəlin gəlin olmadı, zirzibil yığılıb qaldı. Gəlin nədir? Kamazdır. Zibil daşıyandır. Güzarın müəllim onun anası elədi. Ha bu nə yanaşmadır? Anası gil elədi, Güzarın müəllim. Bu nə yanaşmadır? Gəlin gəlməsəydi zibillər qalıb. Buna bak, bunu bir atan lazımdır. Onun anası elədi. Ha, belə şey olur. Hamımızın kızı var, övladı var. Kim kimi övladını bəsləsin, böyütsün, aparsın, kamaz kimi, traktor kimi gev camatın evinde işləməlidir. Xeyr ola. Yox, Zuhar müəllim, ona tərəfindən necə eləmişsin? Mənim nə tərəfində var? Zuhar müəllim, xahiş edirəm. Gəlin gələn evdə, bak gəldi də, hə? İsti kasıbdır, isti varlıdır. Heç gəlin deyil, qadın xeylağıdır. Elə evdə olar. Demir ki kamaz götürsün. Axı bu gəlin 3 ildir burdan çıxıbdı. Çirkinlidir də. Axı bu 3 ildir burdan çıxıb. Bu 3 ildir burada yaşamır. Ha 3 ildir də belə olur. 3 ildir buradan çıxıb gedib. 3 ildir ayrılmışsın. 2 ildir ayrılmışsın. 2 ildir. 2 ildir bu evə gəlin girmir. 3 il orada yaşayıb, bizdə yaşayıb. 3 il orada yaşayıb. 2 ilə ev bugünə düşər də əlbəttə. Amma yəni ki gəlin gəldi. Mən şəxsən mən deyirəm ha. Tutalım ki bu studiyada heç kəs yoxdur, qadınlar yoxdur. Gəldim gördüm bu yerdə bir iki dənə kağız var. Bir dəm çəkiliş olasıdır da. O başqa bir şeydir. Qurban olum. Kağızı oyuna tullayıram ki çəkiliş olasın. Ay Şəbə xanım, sənə qurban. O başqa bir şeydir. O başqa bir şeydir. Əlbəttə. Adam da təmizliyi nə zaman aparır? Canı yatan yerdə aparır da. Nifrət olunan yerdə aparmaz axı. Kimisə. 2 ildir yoxdur da, dinləsən də da.